artırmasına görə icra hakimiyyətinə haq verib və külli miqdarda pul rüşvət qarşılığında sənəd alır. Dövlət Təhlükəsizlik Xidmətinə buradan bildirirəm ki, Elşan Ağayevin dələduzluğunu da araşdırsınlar. Kanalımıza Nərmanov rayon sakini Xəyalə Orcova müraciət edərək bildirir ki, onların yaşadıkları binanın karşısında tikilən qanunsuz tikili binanı qəzalı vəziyyətə salıb. Məsələ ilə bağlı bina sakinləri Bakı Şəhər İcra Hakimiyyətinin başçısı Eldar Əzizova imza toplayıb məktub ünvanlasa da heç bir nəticə olmayıb. Şikayetçi deyir ki, obyekt sahibi binanın önündə olan obyektə görə icra hakimiyyətinə külli miqdarda rüşvət verdiyini və bunun müqabilində isə sənəd aldığını bildirir. Şikayetçi üzünü aidiyyatı qurumlara tutaraq məsələnin araşdırılmasını və tədbir görülməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayetçinin dilindən eşidək. Yaşadığımız bina Fətəli Xan Polskiyanışda 5. Birinci mərtəbə obyektin ətrafda yaratdığı təhlükəyə görə qəzalı vəziyyətə düşmüşdür. Hər iki bina sakinlərinin imzası altında olan ərizə fevralın 19-u Bakı Şəhər İcra Hakimiyyəti Eldar Əzizova göndərilib. Günün bugünə qədər Eldar Əzizov Nərmanov İcra Hakimiyyətinə rəsmi göstəriş verməyib. Hər iki binanın haqlı və əsaslı narazılığına baxılmayıb və akt tərtib olunmuyor. Hatırladım ki, himayəmdə fiziki qüsurlu, sağlamlıq imkanları məhdud övladım var və bugün oğlumun sağalmaması məhz buradakı vəziyyətə görədir. Dəfələrlə obyekt iyəsinə bildirmişəm. Bu, böyük artırmasına görə icra hakimiyyətinə haq verib və külli miqdarda pul rüşvət qarşılığında sənəd alır, ancaq adı üstündə artırmadır və böyük artırma. Artırmanın üzərində suyun içində açıq topa elektrik xətləridir. Mənim taxta eyvanıma birləşdirilib. Daha sonra gördüyünüz kimi ana qaz turbası benzinlə işləyən generatora yaxındır. Binada təhlükə davam edir. Bu haqda ölkə başçısı cənab İlham Əliyevin adına dəfələrlə təcili teleqramlar göndərmişəm. Heç bir əhəmiyyət verilməyib. Daha sonra ərazinin deputatı Adil Əliyevə məktub göndərmişəm. Nəyə görə bütün ərizələr məhz prezident aparatına getməlidir? Bəs deputat Adil Əliyevin vəzifəsi nədən ibarətdir? Daha sonra İnsan Hüquqları və Ekologiyanın Qorunması Mərkəzi Elşan Ağayevin canlı martın 30-u qəbulunda olmuşam. Ərizə yazdırdırdı və prokurorluğa göndərdiyi ərizəyə hələ də ünvanıma rəsmi cavab göndərilməyib. Və Allah hamd olsun, Elşan Ağayev deyir ki, bunun tək səbəbkarı ölkə başçısı cənab İlham Əliyevdir. Dövlət Təhlükəsizlik Xidmətinə buradan bildirirəm ki, Elşan Ağayevin dələduzluğunu da araşdırsınlar. Ölkənin ambusmanına müraciət eləmişəm Səbinə Əliyevaya, heç bir tədbir görülmüyür. Nə qədər ki, bizlər incidilirik, sizləri də Allah incidəcək. Daima yaşadığımız ev nəmişlik olur, bax bu qeyri-qanunu artırmaya görə. Yağış suyu bunun üzərində aylarla qalır, bax bu yağış suyu. Top xətləri, açıq top xətləri. Təmizlik, nəmişlik, top xətləri. Təhlükəli generator benzindən işləyir. Bax bu qeyri-qanuni artırma. Arzun Parfümeriyevinin arxa qapısı. Niyə dövlət, heç bir dövlət orqanı tədbir görmür? 54 nömrəli JK dəfələrlə müraciət olunub. Nərmanov İcra Hakimiyyəti haqq alıb buna görə. Bakı Şəhər İcra Hakimiyyətinə bildirilib cavab gözləyirəm. Baxın, qeyri-qanuni artırmalar.